Milli komandamızın ardıcıl 3 oyunda belə nəticə qazanacağı, yatsaydıq bəlkə də yuxumuza da girməzdi. Futbolçularımız Çexiyadan vətənə xoş əhval ruhiyada qayıdırdılar. Onlardan bir neçəsinin oyunla bağlı fikirlərini öyrəndik. Çətin oyun oldu, amma sübut elədik ki, istənilən komanda ilə oynamağı bacara bilərik. Gücümüzə inanırdıq, meydanda əsas olan özünü yaxşı tərəfdən göstərməkdir. Playoff mərhələsinə çıxacaqlarına ümid etdiyini bildirən Ruslan Abışov isə doğum günü olan Qara Qarayevi təbrik etdi. Təbrik edirik, inşallah bundan da çox uğurları olsun, biz də baxaq, fəxr edək. Görmürəm, oradan səs eləyin də. Sağ olsunlar. Yarım müdafiəçi də öz növbəsində çexlərin 100%-lik şanslarının üstündən xətt çəkdiklərini də bildirdi. 100%-lik şansımız oldu, onların şansları oldu, amma istifadə edə bilmədilər. Düşünürəm, nəticə bizim xeyrimiz oldu. Qazanılan xalın verdiyi müsbət ovqat davam edirdi. Bu oyunda ən böyük əməyi olanlardan qapıçı Kamran Ağayevin də sevinci yerə göyə sığmırdı. Komanda yoldaşları isə bu Avişdanın qalkiperi ilə həmsöhbət olmağa imkan vermirdilər. Nəhayət ki, alındı. Sizli, bizli 11 nəfər meydançıya çıxamağın, yəni belə deyək, 11 nəfəri nəzərdə tutmaq, bütün Azərbaycan xalqını tuturam ki, hamımız bir-birimizə inansa, bir-birimizə dəstək olsaq, bir-birimizə güvən versək, bir-birimizə arxı olsaq, düşünürəm ki, bizlər də böyük nəticələr əldə eləyərik. Qələbəni bütün gücünü ortaya qoyaraq qazandıqlarını deyən Məhəmməd Mirzəbəyov belə tempdə davam edəcəkləri halda çox yaxşı nəticələr əldə edəcəklərini qeyd etdi. Çexlərlə oyunda start heyətdə olan Maksim Medvedev də fikirlərini bölüşdü. Bir xal da pis deyil, yəni səfərdə çexlərdən bir xal almaq da Azərbaycan üçün böyük bir nəticədir. Komandanın kapitanı Rəşad Sadıq isə yığma komandanın motivasiyasından danışdı. Motivasiya deyəndə ki, Kamran Ağayev soyunub gedinmə otağında özü motivasiyadır başdan ayağa. O olan yerdə nəsə əlavə bir sözə ehtiyac yoxdur. Daha əfsanədir, ancaq işsiz peşəsi olur ki, ağıllı ol, sakit ol, yaxşı da olmadı ki. Belə nəsə yüngülvari danışdıq, amma əsas motivasiya məşqçi vermişdi oyundan qabaq. Bizə çox inanırdı, hətta qələbə qazanacağımızı deyirdi. Yəni, komandamızda maşallah olsun, yaxşı inam var. Çalışacaq ki, ardı gəlsin inşallah.